Ötən gün ölkəmizi tanıyaq tur aksiyası çərçivəsində Şimal-Qərb regionuna səfər edəcək Qubalı məktəblilərlə rayon icra hakimiyyəti başçısının görüşü olub. Görüşdə tur aksiya rəhbərliyi edən həkim və pedaqoqlar, rayon təhsil şöbəsinin əməkdaşları, eləcə də Quba rayon icra hakimiyyəti aparatının nümayəndələri iştirak edib. Noyabrın 18-də Respublikanın Şimal-Qərb rayonlarına yola düşəcək olan məktəbliləri salamlayan rayon rəhbəri, artıq 5-ci ildir təşkil olunan ölkəmizi tanıyaq maarifləndirici tur aksiyanın mahiyyətindən bəhs edib. Bildirib ki, yeniyetmə və gənclərin dünya görüşünün artırılması, Respublikamızın turistik məkanlarının tanıdılması baxımından bu aksiya böyük əhəmiyyət kəsb edir. Bu tur aksiyanın çox böyük əhəmiyyəti var ölkəmizi tanıyaq evdə altında. Siz ölkəmizin digər bölgələrində, Azərbaycanın digər bölgələrinə səfər edəcəksiniz və səfər ərəfəsində sürətlə inkişaf edən Azərbaycanın bütün paytaxtdan başlamış bütün digər bölgələrimizə qədər hamının televiziyada məlum olduğu kimi, bildiyi kimi rayonlarımız da paytaxtımız kimi çox sürətlə inkişaf edir, insanların əhval ruhiyyəsi yüksəlir və sosial cənab prezidentin rəhbərliyi altında sosial obyektlərin, infrastruktur layihələrinin, böyük infrastruktur layihələri həyata keçirilir, hansı ki, dünyada analoğu olmayan bəzi infrastruktur layihələri bizim nəinki paytaxtımızda, həm də digər regionlarımızda həyata keçirilir. Ona görə siz bu tur aksiyada, siz öz günlərinizlə bu dəfəki tədbir hansı adlandırılır? Şimal-Qərb bölgəsinə siz gedirsiniz. Şimal-Qərb bölgəsi Azərbaycanın ən gözəl füsunkar güşələrindən biridir, Balakən, Qəbələ və Şəkidə. Qəbələ, Şəki və Qəbələdir. Rayon rəhbərinin çıxışından sonra bu görüşü təşkil etdiyinə görə rayon rəhbərliyinə öz təşəkkürünü bildirən Quba rayon təhsil şöbəsinin rəisi Rüfət Hacıyev vurğulayıb ki, ölkəmizi tanıyaq tur aksiyası şagirdlərdə dünya görüşünün artırılması ilə yanaşı, vətənpərvərlik ruhunun yüksədilməsi baxımından da önəmlidir. Və biz inanırıq ki, bizim məktəblərimiz bu tur aksiya çərçivəsində özlərinə məxsus, özlərinə xas, layiqli bir formada rayonumuzu təmsil edəcək və orada keçirilən intellektual yarışmalarda bir neçə dəfə qalib olublar. Bu dəfə də inanırıq ki, o həmin klubu rayonumuza gələcək. Qubalı məktəblərə rəhbərlik edən rayon təhsil şöbəsinin metodisti Mehbarə Rüstəmova bildirib ki, məktəblilər səfər öncəsi təlimatlandırılıb və hər biri ümumi müayinələrdən keçirilib. Mən bir neçə dəfədir ki, bu tur aksiyada iştirak edirəm rəhbəri kimi təhsil şöbəsi tərəfindən. Təhlükəsizlik baxımından biz gedib gələnə kimi Respublika yol patrul qiymətinin əməkdaşları gedib gələnə kimi məktəbləri müşahidə edir və bizimlə birlikdə rayon icra hakimiyyətinin nümayəndəsi də iştirak edir. Təhlükəsizlik baxımından heç bir təhlükə yoxdur. Bizimlə birlikdə deməli 5 nəfər heyətli, 1 nəfər həkimimiz var uşaqların sağlamlığı ilə. O məşğul olur. 2 nəfər müəllimimiz var. Biri idman müəllimidir, biri ingilis dili müəllimidir. Bir də mən təhsil şöbəsindən nümayəndə kimi şagirdləri aparıb gətirilməsini müşahidə edirəm. Dəyirmi masa arxasında keçən görüşün sonunda məktəblilər bildiriblər ki, tur aksiya onlara daha çox bilgi qazanmağa yardım edəcək. Azərbaycanın tarixini, maddi mədəniyyət abidələrini və eləcə də Azərbaycanın sosial-iqtisadi həyatını öyrənməyimə və öyrəndiklərimi dərsdən sonra praktik cəhətdən zənginləşdirməyə imkan yaradacaq və eyni zamanda bu tur aksiyalının biz şagirdlər üçün daha bir əhəmiyyəti ondan ibarətdir ki, bizlərin dünya görüşü daha da artacaq və biz bu çərçivə əsasında, bu layihə çərçivəsində özümüzə yeni dostlar qazanacaq və inanıram ki, rayonumuza xoş təəssüratlarla geri qayıdacaq. Görüşün sonunda xatirə şəkilləri çəkdirilib.